Uğurlu saattasınız. Qorxu, həyəcan, stres nə qədər özünü müdafiə instinkti və reaksiyalar toplusu olsa da, bəzən insanın həyatını zindana çevirir. Təhlükə qorxusu təhlükənin özündən belə təhlükəlidir. Həyatınızdakı neqativ duyğulardan azad olaraq özünüzü gücləndirmək istəyirsinizmi? Hamınızı sevgi və səmimiyyətlə salamlayıram, hörmətli tamaşaçılar. Bugün Azərbaycan Teleməkanında ilk və tək uğurlu saat fərdi inkişaf teleproqramında qorxulardan və stresdən bəhs edəcəyik. Zehin bədən üzərindəki ən neqativ təsirləri stres yolu ilə ortaya çıxarır. Stres tək başına yaxşı və ya pis deyil. Bunu müəyyənləşdirən şey bizim stres qarşısındakı reaksiyamızdır. Stres bəzi insanları həyəcanlandırır, qətiyyətini və müqavimətini artırır. Bəzilərində isə panika, süslük, depressiya və qorxu yaradır. Bəzi insanlarda yaradıcılığı təşviq edər, bəzilərində isə halsızlığa və hərəkətsizliyə sövq edər. Bizə ən çox təsir edən şey isə daxili gücümüzü yavaş-yavaş tükətən gündəlik stresdir. Təhlükə qarşısında meydana çıxan döyüş və ya qaç reaksiyasının səbəbi sadəcə həyati məsələlər deyil, qorxunc düşüncələr də buna şərait yaradır. Maşının xarab olması, bir görüşə gecikmək, ödənməmiş hesablar, müdirin tənqidləri, sevgilinizlə və ya uşaqlarınızla olan problemlər də stres yaradır. Zehin həyati təhlükələrlə xəyali təhlükələrə heç bir fərq qoymadan hamısına reaksiya verdiyi üçün stres yaradır. Həqiqi təhlükələrdə olduğu qədər gələcəklə bağlı qorxular da səhhətimizə eyni dərəcədə zərər verə bilir. Qorxu və dəhşət filmlərini izlədiyiniz zaman, hətta daha sonralar oradakı dəhşətli səhnələri xatırladığınız zaman bədəninizin necə reaksiya verdiyinə diqqət etmisinizmi? Göründüyü kimi, bədəninizdə gərginliyin artması və sizə sıxıntı verən digər simptomların meydana çıxması üçün indi üzərinizə vəhşi bir pələngin gəlməyinə ehtiyac yoxdur. Sadəcə neqativ təcrübələri xatırlamağınız bunu təmin edir. İndi isə xoş bir gününüzü xatırlaya bilərsiniz. Bu tətil dövründə gözəl bir istirahət məkanında günəşin altında uzanaraq dincəldiyiniz bir anda ola bilər, sevgilinizlə keçirdiyiniz xoşbəxt bir gündə. Pozitiv təcrübələri xatırladıqca bədəninizin rahatlığını və pozitiv duyğular içərisinə daxil olduğunuzu fərq edəcəksiniz. Bütün bunlar sübut edir ki, realda heç bir şey olmasa da, sadəcə zehninizdəki görüntülər bədəninizin reaksiya verməyinə səbəb olur. Bu düşüncələrin pozitiv və ya neqativ olmasından asılı olaraq bədənin verdiyi reaksiyalar da dəyişir. Stres üzərində aparılmış araşdırmalar göstərir ki, insanlarda stres yaradan səbəblərin əksəriyyəti real təhlükələr deyil, sadəcə düşüncələrdir. Avtomobil tıxacları, hava vəziyyəti, uşağın xəstələnməsi və ya qonşu ilə mübahisə etdiyimiz zamanlarda çox zaman reaksiyaları bildirməməyə çalışırıq. Çünki yaşadığımız cəmiyyətin qaydaları qışqırıb bağıraraq reaksiya verməyimizə icazə vermir. Uşaqlıqdan bu yana hisslərinə hakim ol, səbirli ol, biri od olanda biri su olar, dözümlü ol kimi artıq inanclara çevrilmiş təlqinlərlə böyümüşük. İctimai mədəniyyəti qorumaq üçün bu inanclarımız faydalıdır, lakin səhhətimiz prizmasından baxdıqda vəziyyət bir qədər başqa cürdür. Reaksiyalarımızı cilovlamağımız isə stres nəticəsində bədəndə meydana gələn enerjinin çıxmağa yer tapmaması deməkdir. Bəs bu enerji bədənimizdən necə çıxacaq? Bunu birlikdə öyrənəcəyik. Həyatımız seçimlərdən ibarətdir. İndi bizim yaşadığımız həyatı biz özümüz şuurlu və qeyri-şuuru olaraq özümüz seçmişik. Nə qədər desək də ki, mən bu həyatı seçmədim, lakin biz şuuraltı olaraq mütləq seçdiyimiz həyatı yaşayırıq. Həyatımızı şəkilləndirən şeylər nələrdir? Qərarlarımızdır. Bəs qərarlarımızı necə qəbul edirik? Müəyyən kriterilərə görə, müəyyən dəyərlərə görə, referanslara görə. Əvvəllər aldığımız qərarları bu günləri verdiyimiz qərarlarla müqayisə eləyəndə önəmli fərqlər çıxır ortaya. Çünki əvvəlki təcrübələrimiz başqa, bugünkü təcrübələrimiz başqa. İndiyə kimi olan, həyatımızda olan referansları nəzərdən keçirdək, bugünkü həyatımızı nəzərdən keçirdək. Baxın, keçən dəfə bir ailə ilə söhbət eləyirəm. Oğlanların nişanladıblar. Çox gözəl bir insanlar da deyirdilər. Bir il yarım bundan qabaq nişanlatmışıq biz onların qızları ilə. Gözəl ailə idi, mədəni səviyyələri yüksək, intellektual, hər şey qaydasındaydı deyir. Amma biz onları tanımamışıq deyir.
üstündən bir müddət keçəndən sonra indi necədirlər, onların əsil üzü üzə çıxdı deyir. Əslində əsil üzləri mi üzə çıxdı, yoxsa burada başqa bir şeylər mi var? İnsanlar necə davranırlar, necə lazımdırsa o cür mü davranırlar, yoxsa onlar olduqları kimi mi davranırlar? Əslində olduğumuz kimi necə davrana bilərik? Fərqli-fərqli kimliklərimiz var, fərqli-fərqli rol modellərimiz var və mühitə uyğun olaraq davranışlarımız dəyişir. Bəzən insanlara deyəndə ki, ahəng qurmaq lazımdır, olduğun mühitə uyğunlaşmaq lazımdır, oradakı kimi davranmağın, yəni sənə fayda gətirəcək şəkildə davranmağın lazımdır, dedikləri söz bu olur ki, Babək müəllim, biz artist deyirik. Necə varıqsa o cür davranmalıyıq. Zatən siz artistlərsiz, için mən qarışıq. Yəni, biz valideynimizin yanında olanda davranışlarımız başqa cür olmurmu? Müəllim yanında və yaxud da ki, məktəbdə olanda fərqli davranmırıqmı? Dayımızın, əmimizin yanında davranışlar dəyişmirmi? Bir kafedə olanda fərqli davranışlarımız olmurmu? Dostlarımızın yanında davranışlarımız dəyişmirmi? Artistlər döyülükmü? Yəni, götürdükdə davranışlarımız mühitə uyğun olaraq hər zaman dəyişir. Bu belə olmazsa, o mühitin içərisində məhsuldar ola bilmərik. O mühitin içərisində güclü hiss eləyə bilmərik. O zaman özümüzü yaxşı hiss eləyə bilmərik, mühitlə uyğunlaşa bilmərik. Biri gəlir Buddanın yanına, deyir ki, məsələn, mən dünyaya necə faydalı ola bilərəm? Budda ona gülümsüyür və deyir, sənin danışdıran şey sənin özün deyil, sənin olduğun şəxs deyil, bu sənin egondur, deyir. Yəni, bir tərəfə baxanda sən əvvəlcə özün ol və necə lazım olmalıdırsa ol, ondan sonra dünyaya faydalı ol. Çünki sənin dünyaya eləyəcəyin ən böyük faydan özünün yaxşı bir şəkilə gətirilməyindir. Özünün olmaq istədiyin şəxs olmağında. Biz insanlarda nələr axtarırıq? Qüsurlar axtarırıq. Doğru deyil mi? Tənqid edici nəzərlərlə baxırıq. Biz insanları çox zaman müəyyən dərəcələrdə mühakimə eləyirik. Lakin mükəmməlliyi axtardığımız halda biz özümüz kifayət qədər mükəmməlikmi? Yəni, olmaq istədiyimiz şəxsikmi? Və o zaman olmaq istədiyimiz şəxs deyiliksə, mükəmməl deyiliksə, digər insanlardan bunları necə tələb eləyə bilərik axı? Ata oğlundan sual verir ki, insanlar bir-birlərinə niyə qışqırırlar? Deyir, bax, deyir, könüllər arasındakı məsafə uzaqlaşdığı üçün o məsafəni kompensasiya eləmək məqsədi ilə, yəni səsi ora çatdırmaq məqsədi ilə qışqırırlar. Və sevdikləri zaman niyə bir yavaşdır? Deyir, çünki könüllər arasındakı məsafə yaxınlaşdığı üçün səsi ora çatdırmağa ehtiyac yoxdur. Daha güclü sevgi ilə sevdikləri zaman isə daha pıçıltı ilə danışırlar. Lap güclü bir şəkildə bağlandıqları zaman heç sözə ehtiyac yoxdur. Bu zaman gözləri ilə danışırlar, bir-birlərinə hissləri ilə danışırlar. Elə deyilmi? Biz ətrafımızdakı insanlarla duyğuların içərisində, yəni duyğu burulğanının içərisində necə davranacağımızı bilməyimiz lazımdır. Hər birimizin içərimizdə bizi idarə eləyən rəislərimiz var, müdürlərimiz var. Bizim rəislərimiz, müdürlərimiz kimlərdir? Bizim hisslərimizdir, duyğularımızdır. Qəzəbdir, nifrətdir, sevincdir, ilhamdır. Elə deyilmi? Yəni, bizi idarə eləyən şeylər əslində bunlar deyillərmi? Yəni, duyğuların təsiri altında qərarlar vermirikmi? Bəzi hallarda bu duyğular bizi yönləndirmirmi? Yəni, bu günləri uğur dediyimiz məqama baxanda o zaman nə çıxır ortaya? Duyğuların üzərində uğur qazanmayan insan, duyğularına nəzarət eləyə bilməyən insan, öz hisslərinin nəzarətini əlinə almağı bacarmayan insan uğurlu ola bilməz. Aparılan son dövrün araşdırmaları göstərir ki, insanların məntiq səviyyələri yüksək olanda uğur qazanmırlar əslində. İnsanlar emosional intellektlərini yüksətdikləri zaman daha çox uğur qazanırlar. Duyğularına hakim olduqları zaman daha çox uğur qazanırlar. Yəni, bir yerdə öz duyğumuza hakim olub
nə cür lazımdırsa, o cür davrana biləriksə, yəni o zaman seçimlərimizi artırmış oluruq. Artıq hisslərimiz bizi idarə eləmir, biz onları idarə eləyəcək səviyyəyə gətiririk. Lakin burada iradi gücündən bəhs eləmirəm. İradi gücü ilə özünüzü məcbur eləsəniz də bədən diliniz danışacaq. Bədən diliniz gülümsəməyə çalışsanız da bədən diliniz hirsli olduğunuzu bildirəcək, süni gülümsədiyinizi bildirəcək, səmimi olmadığınızı bildirəcək. Olmur mu? Qarşı tərəfə baxaraq onunla razılaşmadığınız, ancaq niyə razılaşmadığınızı anlamadığınız zamanlar olmur mu? Ona görə ki, biz bu istedada sahibik. Biz qarşı tərəfin duyğularını oxuya bilmə bacarığına sahibik. Bir növ optik oxuma cihazları kimi bir mexanizmimiz var. Və qarşı tərəfin nələr hiss elədiyini hiss eləyə bilirik. Duyğular insanları yönləndirir. Bir insana qarşı əgər bir kin hiss eləyiriksə, gözümüz ancaq onda nələr axtaracaq? Negativləri axtaracaq. Bir insana qarşı sevgi hiss eləyiriksə, o zaman ondan nə axtaracaq? Pozitiv bir şeylər axtaracaq. Duyğuların təsiri altında mı veririk bu qərarları, yoxsa məntiqi şəkildə mi veririk yoldaşlar? Təbii ki, duyğuların təsiri altında hissli bir adamın verdiyi reaksiya ilə sakit bir adamın verdiyi reaksiya fərqli-fərqli olur. Əsəbi olduğum zaman heç bir kəslə münasibət qurmuram, çəkilirəm öz otağıma, musiqi dinləmirəm, mahnı oxuyuram, musiqi söyləyirəm, şeir deyirəm və yaxud da başımı bir başqa şeylərlə qatıram. Heç kimsəyə bunu bildirmək istəmirəm. Stresli olan vəziyyətdə o abhavada qalsam, idarə edə bilmərəm, uzaqlaşıram, ya sakitliyə və təkliyə üstünlük verirəm. Stresli olan da əlbəttə ki, əsəbləri cilalamaq çətin məsələdir. Bəzən özümü idarə edirəm, bəzən isə əlbəttə ki, yəni yalan danışmayım, özümü idarə edə bilmirəm. İstəndiyim vaxt özümü çox gərgin hesabı hiss edirəm və işlərim qaydasında getmir. Stres insanın həyatda təhlükələrə qarşı verdiyi avtomatik reaksiyalar toplusudur. Stres sadəcə insanlarda deyil, digər canlılarda da var. Bir ceyran bir aslandan qaçırsa, ceyranı qaçırdan şey stresdir. Aslanı qaçırdan şey də stresdir. Ceyran da yaşamaq istəyir, aslan da yaşamaq istəyir. Biri yemək istəyir, biri canını qurtarmaq istəyir. Bu halda stres gəldiyi zaman beynimiz 3 dənə reaksiyadan birini verir. Biri döyüş, ikincisi qaç, üçüncüsü isə donub qalmalısan. Döyüş nə zaman baş verir? Əgər gözümüz qarşıdakı obyekti yeyirsə, sözün açığı ona güc gələcəyimizi hiss eləyiriksə, döyüş mövqeyinə keçirik. Yox, əgər gücümüz çatmayacağını hiss eləyiriksə, aradan çıxmağa bir bəhanə axtarırıq. Burada qaçmaq mövqeyini seçirik. Yox, əgər qaçdığımız zaman birdən fərq edilib məhv edilərik kimi düşünürüksə, o zaman qaçmırıq da, donub qalırıq bir yerdə. Bioloji olaraq insanı həyatda saxlayan vacib məqamlardan biridir. Stres olmasa, sıfır stres ölüm deməkdir. Stres əslində faydalı bir şeydir. Lakin bu günləri cəmiyyətdə stres bizdə nələrə mal olur? Stres bizim həyatımızda nələr yaradır? Tıxaclara baxaq, ailə içi münaqişələrə baxaq və yaxud da ki, imtihan stresinə baxaq və yaxud da ki, eləyərəmmi, eləyə bilmərəmmi, daxili səslərimizə baxaq. Stres zamanı nələr yaradırıq? Negativ duyğular içərisinə girdiyimiz zaman bədənimizdə nələr formalaşır? Bir dənə diş pastası düşünün. Diş pastasının tübikin. Onu götürürük və sıxırıq. Sıxdığımız zaman içərisində böyük təzyiq yaranır. Elə deyilmi? Bu təzyiq stres adlandıra bilərik. Biraz da möhkəm sıxsaq, nə olacaq? Partlayacaq. Yaxşı, o haradan partlayacaq? Ən zəif yerindən partlayacaq. Elə deyilmi? İnsan da bunun kimidir. İçərisində yığılmış duyğuları varsa, stresli bir vəziyyətdəsə, o zaman bu enerji yoxa mı çıxır, yoxsa çevrilirmi yoldaşlar? Eyni ilə fizikadakı kimi enerji sadəcə çevrilir. O müəyyən xəstəliklərə çevrilə bilir və yaxud da ki, qarnımızdakı, mədəmizdəki pilərə çevrilə bilir və yaxud da ki, şoppingə çevrilə bilir, alış-verişə çevrilə bilir. Hirsləndir, hirsini çıxartmaq üçün gedir bir şeylər alır, heç geyinmir də və yaxud da yeməyə başlayır və yaxud bir şeylər eləməyə başlayır, hirsini başqasından çıxartmağa başlayır. Yox, içərisində saxlayırsa, içində fərqli
kirli bir duygu böyüdür, negatif bir duygu böyüdür. Araştırmalar gösterir ki, hastalıkların 80-85% stresle alakadardır. Ve insan öz duygularına nezaret eləməyi bacarırsa, iş hayatında da uğur kazanır, ailə münasibətlərində de uğur kazanır, eyni zamanda öz sağlamlığın da qaydasına koymuş olar. Baxın, təşəkkür sözü deyilən bir söz var, bilirsiniz, təşəkkür eləmək, şükür eləmək. Çox qiymətli bir sözdür. Yəni ki, insanlara təşəkkür eləməyimiz lazımdır. Hər kəsə təşəkkür eləməyimiz lazımdır. Hətta bizim həyatımızda əngəl olan insanlara təşəkkür eləməyimiz lazımdır. Çünki onlar bizi gücləndirirlər. Onlar bizdə fürsətlər yaradırlar. Əgər bir yerdə bir təhlükə görürüksə, ona qarşı özümüzdə bir mexanizm təkmilləşdirmiş oluruq və daha güclü bir vəziyyətə keçmiş oluruq. Bütün təhlükələrin, əslində bütün əngəllərin arxasında fürsətlər gizlənmiş olur. 1858-ci ildə Professor Körl adlı bir şəxs öz avtomobilində getdiyi zaman birdən şüşə silənin şüşəni cızdığını fərq eləyir, dayanmadan işləyir və bu bunu düşündürür. Gedir, özü üçün bir prototip hazırlayır. Yəni yeni bir şüşə silmə mexanizmi hazırlayır ki və davamlı olaraq işləməsin, müəyyən fasilələrlə, müəyyən ritmlə başlasın çalışmağa. O zaman şüşəni daha yaxşı təmizləyə bilər və üzərində bir qədər çalışandan sonra avtomatik olaraq nə əldə eləyir? Həmin mexanizmi təkmilləşdirir və üzərindən bir müddət keçir. Ford Company'nin rəhbəri Henry Ford bununla maraqlanır və o prototipi götürür, maraqlanır, onu tətbiq eləmək istəyir. Son anda Professor Körl buna etiraz edir, qəbul eləmir onun təklifini. Lakin Ford buna baxmayaraq bunu tətbiq edir öz avtomobillərində. Üzərindən bir müddət keçir, bir ildə keçir, 59-cu ildə Professor bir sərgidə avtomobillərin birində baxır, öz mexanizminin tətbiq olunduğunu fərq eləyir. Ona qarşı məhkəmə işi açır. 12 ilə yaxın uzun sürən bir prosedur olur. Çünki burada sadəcə o deyil, başqa bir kompaniya, avtomobil kompaniyası da bu mexanizmi tətbiq eləyirdi. Hər ikisindən bir yerdə 18 milyon dollarlıq təzminat əldə eləyir. Və nəticə etibarilə yenidən onun müəlliflik hüququna qovuşmuş olur. Hüququ bərpa olunmuş olur. Burada nə baş verir yoldaşlar? Ortada bir əngəl var, bu fürsətə çevrilir. İstənilən hallarda dünyanın ən böyük problemləri, mən deyərdim ki, dünyanın ən böyük fürsətləridir. Qlobal problemlərə baxaq, narkomaniyanı götürək. Əgər narkomaniyanı tez, sürətli, effektiv şəkildə həll eləyəcək bir yol təkmilləşdirə bilsəniz, dünyanın ən zəngin insanı ola bilərsiniz. Və çox adınızı tarixə yazdıra bilərsiniz. Elə deyil mi? İstənilən problemi, ekosistemin düzəldilməsi olsun, sənayeləşmədəki problemlər olsun, informasiyadakı problem, hətta jurnalistikanın özündə müəyyən problemlər olsun ki, bu zaman bunları həll eləməyi bacararıqsa, biz bu əngəlləri fürsətə çevirmiş olarıq. Hansı sahədə işləyiriksə işləyək, istəyir tibb sahəsi olsun, psixologiya olsun, tədris olsun və yaxud da ki, siyasət olsun, ticarət olsun, fərq eləməz. Hər yerdə insanlar var, insanlarla münasibətlər var və o zaman bizdə emosional, intellektə böyük ehtiyacı var. Stresin idarə olunmasına böyük ehtiyacı var. Qəzəbin idarə olunmasına böyük ehtiyacı var. Duyğuların idarə olunmasına böyük ehtiyacı var. Sadəcə negativ deyil, pozitivində. Sevinç də həddindən artıq yüksək olanda müvəffəqiyyətdən baş gicəllənməsi, yanlış addımlar atılmasına səbəb ola bilər. Hər bir şey əslində dünyada normasında faydalıdır. Bir müdrikin yanına bir tələbə gətirib qoyurlar, insanları təhqir eləyirmiş, atası bunu tapşırır ki, müəyyən qədər bunu bir tərbiyəvi bir hala gətirsən. Ona tapşırır ki, bax nə qədər istəyirsən, kimləri istəyirsən, təhqir eləyə bilərsən, söyüş söyə bilərsən, ancaq bir dənə şərtlə. Həyatda çinar ağacı var, göstərir ona. Hər dəfə kiməsə acı bir söz desən, gələcəksən o çinar ağacına bir mismar vuracaqsan. Yaxşı deyir. Bir dəfə kimisə təhqir eləyir, tez yadına düşür, gedir ora bir mismar vurur, ikinci dəfə vurur, üçüncü dəfə gün ərzində bir xeyli mismarlar vurur. İkinci gün biraz canı sıxılır, daha çox mismar vurmaq istəmir axı.
artıq ikinci gün biraz bunun fərqində olur. Daha çox azaldır bunu. Üçüncü gün biraz azaldır. Belə-belə bir ay müddətində tamamen azaldır. Artıq bir gün fərq eləyir ki, heç kimi acılamır, heç kimi təhqir eləmir. Təzdən gəlir müdrikin yanına və deyir ki, mən artıq heç kimi təhqir eləməyəcək bir adam olmuşam. Və kimliyimi dəyişdirmişəm burada. Müdrik ona deyir, yaxşı, bundan sonra hansı gün ki kimlərisə təhqir eləmədinsə, həmin gün gedirsən, orada bir mismar çıxardırsan. Beləliklə, yavaş-yavaş bu mismarlar ağaçdan azalmağa başlayır. Günlərin bir günü təkrar gəlir yanına və deyir ki, artıq ağaçda heç bir mismar qalmadı. Deyir, yaxşı, gəl gedək, gətirir bunu ağacın yanına. Və ağacın gövdəsini ona göstərir. Bax, deyir, təbii ki, mismarlar çıxardılıb, amma yerləri orada qalmaqdadır. Yerləri orada qalmaqdadır. Həmin yerləri necə bağlayacaqsan, deyir. Təbii ki, müasir psixotexnologiyalar bu yerlərin bağlanmasında kifayət qədər qüdrətlidirlər. Bu metafor biraz köhnə olduğu üçün, o zaman üçün keçərlidir. Lakin biz nəyə görə mismarı ora vuraq ki, sonra çıxardaq və sonra onun yerini bağlamağı düşünək? Elə deyilmi? Həyatda öyrəndiklərimiz, bütün çətinliklər, qarşılaşdığımız hər hansısa əngəllər əslində hər biri bizim müəllimlərimizdir. Bizə nələrsə öyrədirlər. Onlar bizim həyatımızda bir şeylər eləyirlər. Biz özümüz, özlüyümüzdə rahatlığı tapa bilmiriksə, başqa bir adamı necə rahatlada bilərik? Əgər biz özümüz, özümüzlə ünsiyyətə girə bilmiriksə, başqaları ilə necə ünsiyyətə girə bilərik? Əgər özümüz sevinc içində deyiliksə, başqalarını necə sevindirə bilərik? Dəyişim içdən çölə gedən bir prosesdir və dəyişim insanın özündə başlayır, özümüzdə başlayır. Bir nəfər qadın öz oğlunu gətirir Həzrət Əlinin yanına və deyir ki, həddindən artıq çox xurma yeyir. Buna biraz öyüd nəsiyyət ver. Həzrət Əli əleyhissalam buyurur ki, gedin sabah gələrsiniz. Səhərsi gün gələndə oğlanı qoyur qarşısına və deyir, hər şeydə bir fayda var, ancaq miqdarı da var. Mən sənə xurma yemə demirəm, lakin bunun bir miqdarında ye deyirəm. Bir qədər ye, həddindən artıq olanda bədəndə şəkərin miqdarı artıq ola bilər, özünü yaxşı hiss eləməyə bilərsən, xəstəliklər yarana bilər. Ona görə bunları biraz azaltmağın lazımdır. Bu aludəçiliyini azaldaraq normaya sal. Bunu deyəndən sonra anasına buyurur ki, gedə bilərsiniz. Xanım çönür deyir, ya əli deyir, bu məsləhəti dünən niyə vermirdin ki, bizə dedin ki, bugün gəl? Deyir, çünki dünən mənim özümün də ürəyim xurma istəyirdi. Öz ürəyimdə xurma istəyirdi. Əgər biz özümüz bir şeyləri eləyə bilmiriksə, başqalarına yönləndirməyimiz və deməyimiz biraz doğru olmaz, deyilmi? Ən azından insanlar özlərinə rəva bildiklərini başqalarına rəva bilməlidirlər. Biz əgər başqa tərəfə mülayim davranaraqsa aldığımız cavab reaksiyası nə olacaq? Mülayim davranış olacaq. Sevgi verəriksə aldığımız nə olacaq? Sevgi olacaq. Hirsləndiyimiz zaman qarşı tərəf bizə nə edəcək? Hirslənəcək, elə deyilmi? Və yaxud da ki, negativ bir enerji veririksə negativ alacaq. Mülayim davranış veririksə mülayim davranış alacaq. Yəni, bütün bunların hamısı gedişi və gəlişi olan şeylərdir, yoldaşlar. Buna diqqət eləməyimizdə böyük bir fayda var. İcazənizlə bu günləri burada, bu səhnəni illüziyacı dostumuz Elxan bəyə təhvil vermək istəyirəm. Gözəl bir illüziya səhnəsinə tamaşa eləyək. Sonra söhbətimizə qaldığımız yerdən davam eləyərik. Alqışlarınızla Elxan bəy buyursun. Xoş gəldiniz İlxan bəy. Çox sağ olun, minnətdaram. Bugün bizə nələr göstərəcəksiniz? Təşəkkür edirəm. İlk öncə bütün tamaşaçıları salamlayıram, bütün illüziya sevərləri və burada oturub izləyən dostlarımızı salamlayıram. Ümid eləyirəm ki, illüziya baxımından biraz fikirlərimiz bu gün də dəyişməyə yardım ola biləcəm. Bugün izləyəcəyimiz şoular biraz baxışlarımızı dəyişdirə biləcək şeylər olacaq. Buna görə bir nəfər könüllü ala bilərikmi? Kartları tanıyan bir nəfər. Xoş gəlmişsiniz. Mikrofona deyin. Adınız? Rauf. Zəhmət olmasa. Aha. Kartları istəyərəm ki, əlinizi düz tutasınız. Kartları sizin əlinizə qoyuram. Sadəcə sizə bir sual vermək istəyirəm. Mikrofona deyə bilərsiniz. Adətən qərarları özünüz mü verirsiniz?
Özünüz qərarları verirsiniz. Kartlar sizin əlinizdədir. Rahat ola bilərsiniz. Fikirlərinizi kartdan çəkə də bilərsiniz. İstəsəniz karta da baxa bilərsiniz. Sadəcə bir kartı düşünə bilərsiniz hal-hazırda. Qarşınıza bir kataloq asılıb. Kartı düşünün. Kartı düşünün. Az sonra istənilən bir kart adı deyəcəksiniz. Və siz məni tanımırdınız, elə deyilmi? Yəni, əvvəzdən heç bir danışığımız olmayıb. İstənilən bir kart adı deyin. Qırmızı 9 ürək. 9 qırmızı ürək. Kartı özünüz mü dediniz? Bəli. Tamamilə özünüz sərbəst şəkildə kartın adını dediniz. 9 qırmızı ürək. Bəli. Düzdür? Bəli. Kartları qabından çıxarıram mən. Yəni, kartlar hamısı fərqli kartlardır gördüyümüz kimi. Tamamilə fərqli kartlardır. Və bir dənəsi tərs dayanıb. Tərs dayanan kartı çıxara bilərsinizmi? Bəli, bəli. Çəkin, çəkin, rahat çəkin. Hansı kartı göstərə bilərsiniz hər kəsə? 9 qırmızı ürək. Bəli, buyura bilərsiniz. Diqqət şovumuz olacaq. Və illüziyaya hardan, nəinki illüziyaya, Babək müəllimin də dediyi kimi, önəmli olan həyata hardan baxdığımızdır. Həyatlardan baxdığımızı test edəcək hər kəsin göz qabağında. Diqqətli, özünü çox diqqətli hesab edən bir dostumuz səhnəyə gələ bilərmi? Özünüzü təqdim edin, xahiş. Yaqut Aslanova, Bakı Dövlət Üniversiteti, Jurnalistika Fakültəsi. Buyurun, Yaqut Hanım. Zəhmət olmasa əyləşə bilərsiniz. Mikrofonu almaq olar. Çox sağ olun. Əyləşin. Sizdən istəyəcəyim bir şey tamamilə diqqətli olmağınızdır və əllərinizi qabağa bu şəkildə uzada bilərsiniz və zəhmət olmasa bunları tuta bilərsiniz. Biraz havada saxlayın zəhmət olmasa. Tamamilə diqqətli olun. Mən bir qədər, birini icazə verin götürüm. Aha, götürürəm salfetin birini. Olarmı? Diqqətiniz burada olsun. Götürmüşəm sadəcə. Artıq götürmüşəm təbii ki. Hansı əlimdədir? Sadəcə deyin. Hansı əlimdədir? Bu əlimdə olduğunu düşünürsünüzsə, yəqin ki, bu əlimdədir. Bir daha təkrar eləyə bilərik. Mən bunu götürürəm. Bir daha götürürəm. Əgər hansı əlimdədir gözləyirsiniz, hansı əlimdən çıxmağını? Bunda deyirsinizsə, haqlı da ola bilərsiniz. Elə deyil. Sadəcə bütün diqqətinizlə məndə baxın. Hansı əlimdədir? Bunda da deyil, bunda da deyil. Diqqətli olmağınızı xahiş edirəm. Sadəcə bütün diqqətinizlə baxın. Diqqətlə baxın. Sadəcə diqqətlə baxırsınız. Hansı əlimdədir? İkisində də birində imiş. Eyb yox. Diqqətlə baxa bilərsiniz istəsəniz. Hansı əlimdədir? Bunda da deyil, bunda da. Gəlin bir də məşq edək. Gəlin bir dəfə mən sizin üçün çox asta-asta eləyim. Olarmı? Mən hər şeyi yavaşıtmağa başlayacağım hal-hazırda. Diqqətiniz salfetdə olsun. Salfeti bir dəfə, iki dəfə, üç dəfə atıram. Hansı əlinizdədir? Heç birində. Heç birində. Tamamilə haqlısınız. Hara getmiş ola bilər? Diqqətlə baxın. Diqqətlə baxın. Tamamilə diqqətlə baxın. Mən əgər soruşuram, hansı əlindədir? İndi tapa bilərsinizmi? Bundadır. Tamamilə çox, əslində çox diqqətlisiniz. Çox diqqətlisiniz. Bir dəfə də asta-asta eləyirəm. Bir dəfə də asta-asta eləyirəm. Hansı əlindədir? Yenə heç birində deyil. Sizə təşəkkür edirəm. Baxa bilərsiniz. Buralarda çox gözəl salfetlərimiz var hər halda. Çox təşəkkür edirik. Alqışlarınızı rica edirik. Qısa bir necə ki illüziya, həyatda da daim baxış tərziniz və baxış tərəfiniz və düşüncə tərziniz çox önəmlidir. Xanım necə ki onu bir səhir və təəccüb kimi görürdü. O demək deyil ki, o diqqəti zəif olan bir xanımda. Hər biriniz orada otursaydınız, onları görməyib və ona səhirli kimi gələcəkdir. Amma baxış tərəfimizi dəyişdirərsə əgər, tamamilə səhirli bir və ya adi bir məkan görmüş ola bilərik və gülməli də gələ bilər. Çox sağ olun, təşəkkür edirəm. Ona necə reaksiya verirsiniz? Qarşımdakı əsəbləşdiyi zaman ona qarşı heç bir reaksiya vermirəm. Çalışıram ki, sakin qarşılayım. Tək qalmağı məsləhət görürəm, onun yanından uzaqlaşıram. Fikrini yayındırmağa çalışaram. Kömək eləməyə bacarsam, sakitləşdirməyə çalışıram. Onun sakitləşməyini gözləyirəm. İlxan müəllim, illüziya əl cəltdiyi, göz cəltdiyi və yaxud da ki, manipulyasiya texnikaları deysək, daha doğru olardı, elə deyilmi? Tamamilə haqlısınız. Yəni, bu bölmə olaraq bir bölməsi də budur və bir çox bölmələrdən ibarət, hansı ki, gün ərzində çox eşidirik, telepatiya, hipnoz kimi. Və bu da ən çox istifadə olunan, qeyd elədiyinizdə ən çox istifadə olunan bölmələrindən biridir, bəli.
minnettarım, var olun. Uşaqlar buna illüziyalara bir sehir kimi baxırlar, bir möcüzə kimi baxırlar. Amma böyüklər isə illüziyacının bir məharəti olaraq baxırlar. Və insanlar buna heyrətlənirlər. Sadəcə necə eləyəcəyinizi bilmədiyiniz üçün çox çətin gəlir. Və bunu öyrənə bilərsiniz. Rahat bir şəkildə sizlər də eləyə bilərsiniz. Sizin qədər də olmasa, bir dənə də başqa bir texnikanı da mən müəyyənləşdirmək istəyirəm, göstərmək istəyirəm. Daha doğrusu texnika deyil. Heç bilmirəm, işə yarayacaq yoxsa yaramayacaq. Sadəcə suallar verəcəm, o suallara cavablar istəyəcəm sizdən. Mümkün qədərsə onun cavablarını hesablayıb ağlınızda saxlayın. Və sualım bundan ibarətdir. Birdən 9-a qədər hər hansısa bir rəqəmi 9-a vurun. Vurdunuz mu? Və aldığınız cavab bir rəqəmlidirsə, yadınızda saxlayın. Cavabınız odur. Yox, əgər iki rəqəmlidirsə, onun rəqəmlərini toplayın və onu yadınızda saxlayın. Topladınız mı? Aldığınız rəqəmin birinci hərfindən bir dənə dövlət düşünün. O dövlətin beşinci hərfi ilə bir dənə heyvan düşünün. O heyvanın axırıncı hərfi ilə bir dənə rayon düşünün. Cavab Danimarka, Maral, Lənkərandır mı? Deyənlər əllərini qaldırsınlar. Bir qisim, mən dediyim cavabları təkrarladı. Nəyə görə? İstənilən halda bu bir növ aldığınız bir qərardır. Danimarka deyənlər əllərini qaldırsınlar. Aha. Bəs başqa, siz nə dediniz? Mən Azərbaycan düşündüm. Azərbaycan mı düşündünüz? Ya, o zaman doğru hesablamamısınız. Birinci aldığınız rəqəm, rəqəmləri topladığınız şey 9 deyildi mi? 9 deyənlər bir daha baxaq. Bravo, 9-dur. Niyə görə? Çünki istənilən rəqəmi 9-a vuranda və 1-ə vurursunuzsa 9 eləyəcək, dı ilə başlayır. Yaxud başqa bir rəqəmə vurursunuzsa onların cəmi mütləq 9 eləyəcək. Bu zaman qərarlarınızın bir qisminə təsir eləyə bilirikmi? Eləyirik. Bu qərarlarınızı necə alırsınız? Müstəqil mi alırsınız, yoxsa yönləndirmə ilə mi alırsınız, yoldaşlar? Yəni, əvvəlcədən alınmış qərarlar bir silsilə olaraq tətbiq oluna bilər və aldığınız nəticələr tamamən mənim istədiyim nəticələrə uyğun da ola bilər. Təbii ki, istisnalar da var burada, çıxışlar da ola bilər. Lakin, böyük bir ehtimalla yönləndirmənin də təsiri altına düşmüş oluruq. Və sonradan isə bu qərarları özümüz mü aldıq, başqaları mı aldıq? Özümüz aldığımız olaraq zənn eləyirik. Dale Carnegie-nin çox gözəl bir məsələ var. Deyir ki, heç zaman qarşı tərəfin fikrini dəyişdirməyə çalışmayın. Siz öz fikrinizi onun fikrinə çevirmək istəyirsinizsə, sizin fikrinizi onun fikriymiş kimi ifadə etməsinə nail olmağa çalışın. Məsələn, sizin fikrinizcə bu məsələ bu cür deyil, bu şəkildə olsaydı necə olardı sualını verdiyiniz an, həmin insan o sizin fikrinizi mənimsəyir, öz fikriymiş kimi büruzə verməyə çalışır. Və sizlə tamamən razıyam, 100% düz deyirsiniz kimi bir ifadələrlə yola çıxırsınız, lakin sizin fikrinizdə bu məsələ bu cür deyil, bu cür olsa necə olardı? Bu zaman artıq bir yönləndirmənin təsiri altında olmuş oluruq, yoldaşlar. Məşhur İtalyan məhkəmə vəkillərindən olan Patricelli bir dənə məhkəmə işində uduzur. Bir futbolçunun xanımı yoxa çıxır. Ortada cəsəd yoxdur, ölüm yoxdur. Axtarışlardan sonra ancaq bəzi şübhələr bunun həyat yoldaşı tərəfindən öldürüldüyünü iddia eləyir. Futbolçu da rahat oturub orada bir ətək pul verir və düşünür ki, indi vəkil bunu müdafiə eləyəcək. Vəkil çıxışa başlayan zaman deyir ki, hörmətli hakim, hörmətli məhkəmə iştirakçıları, hər birinizə minnətdarlığımı bildirirəm. Mən iddia eləyirəm ki, müttəhim, iddiam olunan şəxs burada günahsızdır. Baxın, buna nəinki o, heç siz özünüz də inanmırsınız. Mən bunu indi sizə sübut eləyəcəm, deyir. Ona qədər sayacam və 10 dediyim anda bu qapı açılacaq, oradan o xanım içəri girəcək. Başlayır saymağa, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dediyi zaman hər kəs çönür, qapıya tərəf baxır. Qapıya tərəf baxanda vəkil deyir, baxın, görürsünüzmü? Onun öldüyünə siz də inanmırsınız. İnansaydınız, qapıya baxmazdınız, deyir. Lakin hakim bunlara baxmayaraq qərara, ölüm qərarına imza atır. Axırda Patricelli yaxınlaşır hakimə və deyir ki, siz nəyə görə belə bir qərara imza atdınız? Axı qapıya siz də baxdınız.
Hakim cevabında ne deyir bilirsiniz mi? Bəli, düz deyirsiniz, mən baxdım, amma müttəhəm baxmadı deyir. Biz bəzən başqalarının attıqları pası götürüb onların özlərinə atmış oluruq. Stresin əsas vəzifəsi nədən ibarətdir? İnsanı qorumaqdır. Qorxunun əsas vəzifəsi nədən ibarətdir? İnsanı qorumaqdır. Qorxu çox qısa bir zamanda öyrənilir. İnsanda təməlen bir dənə qorxu var, ölüm qorxusudur. Yəni insanın biologiyasında olan qorxu, İbtidai beynində kodlaşdırılmış qorxu ölüm qorxusudur. İnsanda ölüm qorxusunun olmağı insanı yaşamağa təhrik eləyir. İnsanı qoruyur. İnsan öləcəyindən qorxduğu üçün təhlükələrdən qaçır. İnsan öləcəyindən qorxduğu üçün risklərdən qaçır. İnsan ümumiyyətlə ölüm qorxusu nəticəsində həyatda qalmağı bacarır. Ölüm qorxusu olmasa insan ağla sığmaz risklərə girər, düzdürmü? Hündür mərtəbədən tullanar, çox şeylər eləyər. Və bunların içərisində iki dənə də təməl reflektiv qorxular var. Biri yüksək səsdən olan qorxudur. Burada bir dənə, məsələn, gürültü olsa hamımız dik atılarıq. İkincisi isə yıxılmaq qorxusudur. Qalan qorxuların hamısı illüziyadır, yoldaşlar. İllüziyadır. Bütün qorxuların hamısını biz öyrənirik. Və çox qısa bir zamanda öyrənirik. O anda nə baş verirsə o zaman onu beynimizdə kodlaşdırırıq və öyrənirik. Bir pişik atılır üstümüzə uşaq vaxtında, o pişiyin görüntüsü ilə keçirdiyimiz o dərin hisslər bir-birinə bağlanır. Pişik gördüyümüz zaman o duyğular yenidən oyanmağa başlayır. Nəticədə pişik fobisi yaranır deyirik. Düzdür mü? Bütün qorxuların hamısını öyrənirik. İmtihan həyəcanı bir qorxudur. Tənqid olunmaq qorxusu var. Sosial qorxular var. Yəni insan arasında çıxma. İnsanlar elə bilirlər ki, hər kəs bunu izləyir. Sosial fobisi olan insanlar necədirlər? Düşünürlər ki, hər kəs mənə baxır, əlin necə qoyursa qoysun narahat olur, hamı mənim yerişimi izləyir, hamı mənim baxışıma baxır, hamı məndə nöqsan axtarır və s. və ilaxır bunun kimi məqamlar. İmtihan həyəcanı necədir? İmtihanı dəhşətli bir şey kimi qavradığımız üçün beyin orada təhlükə var, ora getmə deyir və nəticə itibarilə bizi oradan saxlayır, öz aləmində bizə xidmət eləmiş olur. Düzdür mü? Hörümçək qorxusu olan adam hörümçəkdən niyə qorxur? Beyin onu təhlükəli bir şey olaraq qavradığı üçün və səni hörümçəkdən uzaqlaşdırmaq üçün o anda onun görüntüsü, hətta televizorda görsək də belə, bizi oradan uzaqlaşdırmaq istəyir. Bu əslində öz aləmində beynimiz bizə xidmət eləyir, lakin bizim belə bir xidmətə çox zaman ehtiyacımız olmur. Bunlar yalancıq qorxulardır, yəni illüziyalardır. Bunu bu şəkildə söyləyir. Bu, qısa bir zaman ərzində öyrənildiyi kimi, qısa bir zaman ərzində də ortadan qaldırıla bilər. Bir var sağ beyin, bir var sol beyin. Sağ beynin vəzifəsi nədir? Emosiyalardır, musiqidir, yaradıcılıqdır, düzdür mü? Sezgidir, sol beynin işi nədir? Məntiqdir, riyaziyyatdır, məsafə anlayışıdır, yazıdır. Və bunlar əlaqəli şəkildə işlədikləri anda insan çox yüksək məhsuldarlıq nümayiş elətdirir. Bəzən emosional problemlər var. Məsələn, fobidir, qorxudur, emosional bir problemdir. Və yaxud imtihan həyəcanıdır, emosional bir məsələdir. Bunun məntiqlə heç bir əlaqəsi yoxdur. Yəni, imtihan həyəcanı olan şəxslər bilirlər ki, imtihanda qorxulacaq bir şey yoxdur. Amma bunu bildiklərinə baxmayaraq, onlardan asılı olmadan bu stres özün bir üzə vermiş olur. Bir pişik qorxusu olan şəxs də bilir ki, pişik adamı yeməz. Doğrudur mu? Ancaq buna baxmayaraq, pişik gördüyü anda bədən həmin simptomları, həmin reaksiyaları ortaya qoymuş olur. Elə deyil mi? Və bu zaman məntiqdə problem var mı? Deyil, yoldaşlar. Problem hardadır? Duyğulardadır, emosional vəziyyətdədir. Elə deyil mi? Yəni, problem sağ beyinlə əlaqədərdir mi, sol beyinlə əlaqədərdir mi? Böyük bir ehtimalla sağ beyinlə əlaqədərdir. Ya, indi pişik qorxusu olan adama deyək ki, pişikdir, çox mülayim heyvandır, o adamı yeməz, onunla oynamaq lazımdır və s. və ilaxır kimi bir məsləhətlər versək, bu dediyimiz məsləhətləri bu adamın özü bilirmi, bilmirmi? Bilir. Düzdür mü? Ya bildiyi şeyi adamın özünə deyirik. Lakin bilsə də belə onunla əlaqədar bacara bilirmi? Bacara bilmir. Deyil mi? Niyə görə bacara bilmir? Çünki biz sağ beyində olan bir problemi sol beyinlə həll eləməyə çalışırıq. Tamam? Yəni sağ əlimizdə yara var, dərmanı sol əlimizdə sürtmüş oluruq. O zaman o məsələ həll olunmaz. Gərək emosional məsələni emosional dillə həll eləyəsiz. Səhnə qorxusu var.
oturur her hansısa bir yerde, bir kafede veya hutteki bir sinifte dostlarının arasında çok rahatlıkla ünsiyete girir. Ancak sahneye çıktığı zaman el titrir, ayak titrir, beden simptomlar verir. İstediği kimi özünü ifade edebilir. Niye? Çünkü davranışı yaradan mühit öz yerinde hardaydı, rahatlık bölgesindeydi. Bəs bura hansı bölgədir? Həyəcan bölgəsi, panik bölgədir. Aranızda əgər belə bir qorxusu olan adam varsa, bura çıxdığı, heç çıxmaz, təklif edirəm ona görə. Çıxdığı zaman nə olacaq? Panik hiss eləyəcək özün, biraz özündə həyəcan hiss eləyə bilər. Niyə? Çünki burada dəyişən nə oldu? Dəyişən şərtləndirmə oldu. Beyin buranı hardasa həyəcan verici bir abur olma qorxusu və yaxud da ki, başqa qorxularla əlaqələndirdiyi üçün sizin bura çıxmağınızı əngəlləyir. Əslində, öz aləmində sizə fayda vermiş olur. Nevroz nədir? Nevroz insanlarla münasibəti nizamlatdırmaq üçün insanın özü tərəfindən təkmilləşdirilən reaksiyalar toplusudur yoldaşlar. Belə götürək. Düzdür mü? Çünki bir dəfə işə yarayan bir davranış sərgiləyir, hiçlənir və işi gedir, beyin belə qəbul edir və bir yol tapır. Aha, bu cür eləsəm artıq işim aşır, qaydasında gedir, deyir. Və çox zaman insanlar bunu şuurlu şəkildə eləmirlər, şuuraltı olaraq kodlaşdırırlar. Şuuraltı olaraq, necə ki, biz bunu seçirik. Yəni, imtihanda yaranan stresi nə yaradır? Şuuraltı mı yaradır, şuur mu yaradır? Şuuraltı yaradır. Düzdür mü? Panik atakı nə yaradır? Şuuraltı yaradır. Onların hər biri insanın beyni tərəfindən yaradılan özünü müdafiə və həyatda qalma, artıb törüyüb çoxalma mexanizmləridir yoldaşlar. Həkimdir, gecə növbələrində işləyir və işi də onunla əlaqədərdir. Günlərin bir günündə yoldaşında bir qorxu yaranır, gecələr artıq rahat qala bilmir tək olduğu hallarda. Və yoldaşı da məcbur olur, gecə növbəsini dəyişdirir gündüz növbəsinə. Ancaq yoldaşı gecə işləmək istəyir. Niyə? Çünki daha çox əmək haqqı alır, özün orada daha rahat hiss edir, orada onun üçün daha uyğundur. Gecələr evdə olur, yəni yoldaşı xəstə olduğu üçün. Və bir müddət keçir, buna xanım da neyin illər bu qorxu bədəndən çıxmır. Ona görə ki, şuuraltı olaraq belə bir pozitiv bir niyyət ola bilər. Əgər sağalsam, yoldaşım gecələr evə gəlməyəcək. Bunun özü də bir, pozitiv bir niyyətdir, ikinci dərəcəli faydadır, insanı qorumaq üçün təkmilləşdirilmiş bir sistemdir. Əslində, bütün bunların hamısı, pozuntuların və yaxud da ki, qorxuların hamısının kökündə yatan bir niyyət var, faydalı bir niyyət var. Biz bunu şuurlu şəkildə bilməyə bilərik, amma şuur altımız bunu gözəl bir şəkildə qavrayır və onu orada kodlaşdırır. Bunlar hamısı şuuraltı olaraq aldığımız qərarlardan ibarətdir. Qərarları iki cür alırıq. Şuuraltının qərarları var, şuurun qərarları var. Şuurlu şəkildə verdiyimiz qərarlar nə qədər doğru qərar strategiyası ilə tətbiq olunarsa, həyatımız bir o qədər gözəlləşəcək və yaxşılaşacaq. Sadəcə sözü bir antivirus kimi bir sözdür əslində. Qədim Çində bir kəndinin çox gözəl bir atı var imiş. Və xan istəyir ki, bu atı bundan alsın. Az qala xəzinənin hamısını təklif edir, deyir, yox, o mənim üçün at deyil. O, eyni zamanda mənim yaxın dostumdur. Mən ondan vaz keçə bilmərəm, deyir. Üstündən bir müddət keçir, at səhər açılır, görür ki, tövlə açıq qalıb, at yoxa çıxıb. Qonum qonşu, kəndçilər yığışırlar, gəlirlər, deyirlər ki, bax, deyir, sən atı xana satmadın, deyir. Amma bunu sənə buraxacaqdılarmı? Əlbəttə ki, kimlərsə oğurlayıb aparıb satacaq. Deyir, olan şey sadəcə at yoxa çıxıb, başqa bir şey yoxdur. Üstündən bir müddət keçir, bir 10-15 gündən sonra sən demə atı oğurlamayıbmışlar. At qayıdır, gəlir, yanında da bir 15 dənə də vəhşi at gətirir. Vəhşi at gətirir, bunu da salırlar tövləyə, insanlar, yəni yığışırlar baxana, bax sən ağıllı çıxdın deyirlər. Bax, indi bir at sürün var sənin. Biz isə səni sözünə qulaq asmadıq, deyir, yenə qərar verməyə tələsirsiniz. Sadəcə ortada olan şey odur ki, at qayıdıb yanında da başqa atlar gəlir. Qalanları sizin fikirlərinizdir. Bundan sonra nə olacaq biz bilmirik. Deyirlər, bu da oradan da ağlan etirib. Təzdən bunu qururlar. Üstündən bir 15 gündə keçir. Kişinin oğlu atı əhilləşdirmək istədiyi anda yıxılır və ayağı sınır. Hamısı yığışıb deyirlər ki, sən düz dedin. Bax, indi oğlun da yıxıldı, sən də təksən, sənə baxan olmayacaq. Deyir ki, ortada olan sadəcə oğlumun yıxılıb ayağını sındırmasıdır. Qalanlar sizin fikirlərinizdir, deyir.
Yenə də çıxıb gedirlər. Bir müddət keçir, xanın adamları gəlir, əskər yığır və hücuma keçəcəklər. Ay birdən gedər, uşaqlar gəlməz və s. və ilaxır. Bax, sənin oğluna aparmırlar, çünki ayağı salamat deyil. Burada da bir xeyir varmış, deyir, yox, deyir. Ortada olan şey odur ki, sadəcə oğlum əskər getmir sizinkilərdir. Qalanları sizin fikirlərinizdir, deyir. Əgər qərarlarımızı gördüklərimizə əsasən veririksə, gözə görünməzlərin əsiri olmuş oluruq. Gözə görünməzlərə yem olmuş oluruq. İnsanlar özlərindəki o gücləri, öz potensiallarını necə ortaya çıxarda bilərlər? Təhsillə bağlı qərarlarınızı doğru verə bilərsiniz. Qərar verən adam o demək deyil, həyatının hər sahəsində yaxşı qərarlar verir. Ailədə bir adam daha yaxşı qərarlar verir, digəri iş yerində yaxşı qərarlar verir, başqa biri təhsildə yaxşı qərarlar verir, digər biri isə fərqli bir sahədə. Həyatımızı qərarlar şəkilləndirir. Biz nələr istəyirik? Daha yaxşı qərarlar vermək istəyirik, keyfiyyətli qərarlar vermək istəyirik. Məsəl üçün, ən uyğun qiymətə, ən münasib qiymətə ev almaq istəyirik, ən yaxşı bazarlığı eləmək istəyirik, uşağı ən yaxşı məktəbə yazdırmaq istəyirik və bununla bağlı bir çox qərarlar vermək məcburiyyətindəyik. Və verdiyimiz qərarlar da həyatımızı şəkilləndirir. Və verdiyimiz qərarların əsasında özümüzü formalaşdırırıq və yeni bir həyata qədəm qoymuş oluruq. Bu günə kimi verdiyimiz qərarlar bugünümüzü şəkilləndirdisə, bu gün verdiyimiz qərarlar isə sabahımızı şəkilləndirəcək. Hər kəs mi jurnalist olmaq istəyir? Kim həqiqətən ürəkdən jurnalistikanı çox sevir? Bravo yoldaşlar, bravo. Çox gözəl kariyerə qura bilərsiniz, öz işinizin sahibi ola bilərsiniz və yüksələ bilərsiniz. Sual olan var mı? Tahir Əsgərli, Bakı Dövlət Üniversitesi Jurnalistik Fakültəsi. Buyurun Tahir Bey. Bayaq qorxulardan danışdıq. Mənim aralı qaldı ki, sizin özünüzün nəyə qarşı qorxunuz var? Ölüm qorxusu təməl qorxudur. Bu hər birimizdə var. Və bununla bağlı olacaq bir çox qorxular var. İlandan qorxuram, məsəl üçün yüksəklikdən, yəni bəlli bir miqdarda qorxum var. Hansı ki, bu qorxuları mən silə bilərəmmi? Silə bilərəm. Lakin niyə silmirəm? Çünki ilan təhlükəli heyvandır və hündürlükdə də ehtiyatsız gəzmək istəmirəm. İzah eləyə bilirəm. Bəzi məqamlarda qorxuların qalması bizim üçün faydalıdır. Nizami Gəncəvinin gözəl bir sözü var. Bir inci zəriflik varsa da suda, artıq içiləndə dərd verir o da. Təşəkkür edirəm. Başqa? Ramal İbrahimov, Baş Dövlət Universitetinin Jurnalistika Fakültəsi. Buyurun Ramal Bey. Biz deyirik ki, maniyələr bizi gücləndirir də. Bəli. Maniyələr bizi gücləndirirsə, bəs frustrasiya halını biz nə yaşayırıq? İstədiklərimizə nail olmadığımız zaman neqativ duyğularımızın keçirilməsi normaldır. Əslində, bu kimi bütün neqativ duyğuların hamısı dəyişim siqnallarıdır, yoldaşlar. Dəyişim siqnallarıdır. Əgər neqativ duyğu keçirdiriksə, bu zaman beyin bizə deyir ki, burdan bir şeyləri dəyişdirməyin lazımdır. Yeni bir şeylər eləməyin lazımdır. Əgər o hissi hiss eləməsək, o zaman hər şeyi boş verərik, həyatımızın irəlilənməsini çətinləşdirə bilərik. Ancaq bu neqativləri keçirdiyimiz zaman, o zaman hiss eləyirik ki, burada nələrsə qaydasında deyil və ona uyğun bir strategiya təkmilləşdirir. Sizin dediyiniz məsələ nə zaman təhlükəli ola bilər? O duyğuların içində ilişib qalanda. Yox, mən bundan qaçmaq üçün bir yol tapıramsa, burada bir öyrənmə prosesi kimi baxıramsa, o bizim üçün faydalı olacaq. Yox, əgər onsuz əlimi üzürəm hər şeydən, heç bir xeyri yoxdursa, dediyiniz hallar depressiv vəziyyəti gətirir, çıxardır, öyrənilmiş çarəsizliyə gətirir, çıxardır. Onlar da bizim özümüz tərəfimizdən aldığımız qərarlardır. Dövlət Universiteti Jurnalistika Fakültəsi, siz az öncə qeyd etdiniz, hisslərdən danışdınız. Mən bilmək istəyərdim ki, yəni insan hisslərini bir uza verməmək üçün nələr etməlidir. Məncə, yəni insan hisslərini ifrat dərəcədə bir uza verirsə, bu onun əlində olan bir şey deyil. Yəni bu haqda nə düşünürsünüz? Yəni ən azından hissləri bir uza verməmək üçün nələrə qadir olmaq lazımdır? Təşəkkür edirəm, çox gözəl sual verdiyinizə görə Günel xanım. Burada bir məqam var ki, hissləri kontrol eləmək onları iradə gücü ilə cilovlamaq deyil. Bax, az öncə biz burada qeyd elədik ki, siz onu cilovlasanız da bədəniniz hissli olduğunuzu göstərəcək. Məsələn, bir hissli, gərgin bir vəziyyətdə olan adama hisslənmə deyəndə, mən hisslənmirəm deyə bir reaksiya verə bilir. Əslində, sözləri hisslənmirəm desə də bədəni hisslənirəm deyir, elə deyilmi? Düzdür, indi bəzi insanlar duyğularını bir uza verməməyə çalışırlar, stresi özbaşdan eləməyə çalışırlar. Ancaq nə qədər də yaxşı eləsələr də yenə də tam buna nail ola bilmirlər.
Bir örnek de deyim ki, en meşhur fırıldakçılar var ki, başkalarını aldada bilirler. Düzdür mü? Yani ki, əsil niyetlerini ve hislerini gizlədə bilirler. Bu insanlar necə bir strategiya tətbiq edirlər, bilirsiniz mi? Onlar söyledikleri yalana birinci özlerini inandırırlar. O zaman həqiqi duyguları büruzə vermiş olurlar. Lakin bizə gözlənilməz suallar verildiyi anlarda və yaxud da ki, bir satış zamanı, karşı tərəfin xarizmasının təsiri altınıza düşdüyünüz zamanlar, belə hallarda özünüzü olan kontrolü itirməmək üçün o zaman özünüzü bu vəziyyətlərə şərtləndirə bilərsiniz. O anlarda zəif vəziyyətdən güclü vəziyyətə keçə bilərsiniz. Bayram Fuad, Bakı Dövlət Universiteti, Jurnalistika Fakültəsi. Buyurun Fuad Bey. Deyək ki, bir insan ən yaxın bir insanı itirdi, aha, ən sevdiyi insanı itirdi bu həyatda. O ən pis vəziyyətə düşür, yani depresiyaya düşür, həyatda hətta el vaxt olur ki, həyatdan da ümidini kəsir. Ancaq baxmayarak ki, o bir ya iki aydan sonra onu tamamilə həyatdan çıxarır. Bəli. Tamamilə deyəndə, yəni artıq o vəziyyətdə, olduğu vəziyyətdən uzaqlaşır. Eyni kəskin duyğuları yaşamır, azalır. Kəskin duyğuları yaşamır. Bəs necə eləmək olar ki, həmin insan o yaşadığı vəziyyəti 3 aydan sonra yaşayacağı vəziyyətə uyğunlaşdırsın. Yəni həmin vəziyyəti indi o itirdiyi günkü kimi hiss eləsin. Biz öyrənmişik ki, yaxınlarımızı itirəndə yas saxlamağımız lazımdır. Dərin ruhi sarsıntılarla bunu müşahidə eləməyimiz lazımdır. Bir yas dövrü var, onu keçirməyimiz lazımdır. Bu cəmiyyət tərəfindən də belə qəbul olunub. Ona görə də biz bunu hətta öz bədənimizdən o duyğuları silsək də necə ki bunu bir neçə dəqiqə eləmək mümkündür. Yəni yenidən beyni proqramlaşdırmaqla bu əldə eləmək çox asandır. Lakin buna baxmayaraq bunu eləmək lazım deyil. Niyə? Əgər bu cür olarsınızsa artıq cəmiyyət tərəfindən qəbul edilməmiş olarsınız. Cəmiyyətlə olan ahənginiz pozulmuş olar, deyil mi? Və nə deyirlər? Bax deyirlər, dünənləri yaxını rəhmətə gedib, bugünləri gedib kef eləyir özü üçün. Düzdür mü? Bu da yaxşı qarşılanmaz. Bu mümkündür, amma ehtiyac yoxdur buna. İstəsəniz, bunu 2 dəqiqə, bir neçə dəqiqənin içərisində həll eləmək olar. Hər birinizə təşəkkür eləyirəm, dostlar. Stres həddindən artıq çox olanda bədəndə bəzi əlamətlər meydana gətirir. Baş ağrısı, yüksək təzyiq, ürək döyüntüləri, tənəffüsdə çətinlik, yuxu pozuntusu, iştahsızlıq, mədə bulantısı, ağızın quruması, bel ağrısı, tərləmə və qaşıntı. Bunlarla bərabər depressiya, tez-tez dəyişən əhval, nevroz, qəzəb və panik atak kimi vəziyyətlərdə yarana bilər. Diqqətsizlik, yaddaş zəifləməsi, qərarsızlıq, beyin qarışıqlığı, məntiqə əsaslanmayan qorxular, güvənsizlik və ailə münaqişələri kimi problemlər də ortaya çıxa bilər. Geyimimizə diqqət etməməyə, qəfil qəhərlənməyə və ağlamağa, içki və siqaret kimi vərdişlər, fobiyalar yaratmağa başlaya bilərik. Həmçinin cinsi aktivliyimiz də azala bilər. Bu siyahı beləliklə uzanıb gedər və səhhətimizə ciddi təsir göstərir. Reaksiyaları cilovlamağımız ictimai fayda yaratsa da, bədəndə böyük miqdarda neqativ enerjinin toplanmasına yol açır. Xaric olunmağa yol tapmayan bu enerji bədənin daxilində özünə yer axtarır. Bu yer həzm sistemimizdə ola bilər, immun sistemimizdə, yuxu intizamımızda. Araşdırmalar ürək xəstəliklərinin ən böyük səbəbinin iş stresi olduğunu aşkar edib. Harvard Tibb Fakültəsindən Dr. James Müllerin tədqiqatları səhər saat 8-9 arasında sadəcə infarkt deyil, iflic olma riskinin də yüksək olduğunu göstərib. Dr. Paul Ludmer isə səhər saat 9-da can verən insanların sayının 17-də ölənlərlə müqayisədə 2 dəfə çox olduğunu müəyyənləşdirib. Dr. Larry Dossinin streslə fiziki problemlər arasında əlaqə mövzusundakı araşdırmasında aşkar olub ki, bazar ertəsi günlərində infarkt olma ehtimalı digər günlərlə müqayisədə çox yüksəkdir. Bazar ertəsi günləri isə səhər 9 ən təhlükəli saatdır. İnsanlardan başqa həftənin müəyyən günlərində və ya günün müəyyən saatlarında daha çox ölən canlı yoxdur. Bu vəziyyət bizə zehinlə bədən arasındakı əlaqəni bir daha sübut edir.
Stresi azaltmağın ən yaxşı yolu verdiyimiz reaksiyaları dəyişdirə bilməyi öyrənməkdir. Şad xəbər budur ki, insanlar eyni hadisələrə fərqli reaksiyalar verə bilirlər. Məsələn, boşanma bir şəxs üçün tənhalıq və depressiya deməkdirsə, başqa biri üçün azadlıq mənasına uyğun gəlir. Bənzər şəkildə yeni bir evə köçmək bəzilərini xoşbəxt etsə də, bəzilərində güvənsizlik hissini yarada bilər. Əlbəttə, ətrafımızda bizdən asılı olmadan bir çox hadisə baş verir. Biz bunları dayandıra bilmərik. Lakin hisslərimizin fərqində ola və bu proseslərə yüklədiyimiz mənaları dəyişdirə bilərik. Hadisələrə faydalı rakurslardan baxdığımız zaman neqativ hisslər keçirmərik və hissləri bastırmağa da lüzum qalmaz. Necə edəcəyinizi bilirsinizmi? Bunu birlikdə öyrənəcəyik. Həyatımızın qoruyucu mələkləri funksiyasını yerinə yetirən qorxu və stres adlı keçirdiyimiz reaksiyalar bizim həyatımızda doğru bir şəkildə, doğru bir çərçivədə büruzə verərlərsə özlərini, o zaman həyatımızı fərqli bir yöndə, müsbət bir istiqamətdə dəyişdirmiş olarıq. Neqativi pozitivə çevirməyi bacarırsınızmı? Bunu birlikdə öyrənəcəyik. Salamat qalın, hörmətli tamaşaçılar.